Zəngilində deyir ki, bizə forma verdilər, yola salırlar. Ola bilsin, zəng eləyə bilmədi. Yəni, axırıncı sözü bu olub. Ondan sonra nə cür olub, necə olub, hara gedib, rəsmi bir şey tapa bilmir. Müdafiə Nazirliyi öz saytında yazır ki, Qədirli Nur Rəcəboğlu, yəni qardaşım, Su qovuşan döyüşlər uğrunda gedən döyüşlərdə iştirak edib. Amma hərbi prokuratura mənə məlumat verir ki, onun bölük komandiri, döyüş yoldaşları özü də Hadrut istiqamətində, yəni Füzuli istiqamətində gedən döyüşlərin iştirakçısı olub. Burada iki şaxəli olur, bilmirsən hansı dövlət nümayəndəsinin dediyinə inanasan. Bir yerdə çəkdirdiyimiz şəkillərdə, burada mənim yanıma gəlmişdi and içməmdə, burada da mən getmişdim onun yanına and içməm. Zəng eləyirsən, nömrə verirlər adam. Adam əsəbləşdən odur. Gedirsən, o birisinin qapısına nazirlik olsun, o birisi olsun. Sən nömrə verir ki, hə, 3 gündən sonra mənə zəng eləyirsən. 3 gündən sonra zəng eləyirsən, 2 dəfə zəng çatır, 1 dəfə götürür adam, acı cavab verir, 3-cü də telefon söndürür. Hə, bu nə deməkdir? Uşaqla oyuncaq oynayırsan, hə? Yığıb aparanda belə eləmirdin axı. Ailədə ailəlik qalıb ki, bir dənə qapıda tıqq olan kimi valideyn məndən qabaq boylanır ki, görüm nə olacaq. Televizor açır, ağlayır. Nə bilim, həyətə düşür, ağlayır. Anada analıq qalmır bir şey. Çin adam olmuşuq. Allah ölkəmizi, millətimizi qorusun, bundan sonra müharibə yaşatmasın. Yazıqdır. Gedən gedib, heç olmasa yerdə qalanlar bundan sonra əziyyət çəkməsin. Yəni, müharibəyə gediblər, çağırıblar, hamısı qoşulub gediblər. Yəni, müharibədən qaçan olmuyor ki, şükür Allah'a. Hamı gedib... Bu da bir işarə idi. Sülh.